Ağdamda idarələr arası mərkəzin iqtisadi məsələlər üzrə işçi qrupunun növbəti iclası keçirilib. İşğaldan azad edilmiş ərazilərdə iqtisadi canlanmanın sürətləndirilməsi, regionun investisiya cəlbediciliyinin artırılması və dayanıqlı məşğulluğun təmin olunması istiqamətində müzakirələr aparılıb. İclasda iqtisadiyyat nazirinin birinci müavini, işçi qrupunun rəhbəri Elnur Əliyev işğaldan azad edilmiş ərazilərin inkişafı istiqamətində kompleks proqramların, genişmiqyaslı bərpa tədbirlərinin, o cümlədən infrastruktur layihələrinin icra olunduğunu qeyd edib. O, O, müasir və effektiv istehsal, ticarət və xidmət infrastrukturunun yaradılması, sənaye potensialının reallaşdırılmasının eləcə də optimal güzəşlərin və stimullaşdırıcı mexanizmlərin hazırlanmasının əsas fəlsəfələr sırasında olduğunu vurğulayıb. İcrasda həmçinin bu ərazilərdə aparılan bərpa və quruculuq işləri barədə məlumat verilib. İşqaldan azad olunmuş ərazilərə köçürülən əhalinin məşğulluğunun təmin edilməsində dövlət və özəl müəssisələr tərəfindən xüsusi yanaşmanı tətbiq etməklə özəl dövlət tərəfdaşlığının vacibliyi qeyd edilib. Daha sonra iqtisadi məsələlər üzrə işçi qrupunun üzvləri Ağdam rayonunda həyata keçirilən layihələrlə, o cümlədən Ağdam sənaye parkında görülən işlərlə də tanış olublar. Bu günə Ağdam sənaye parkında 13 rezident qeydiyyata alınıb, 2 rezidentin qeydiyyat prosesi gedir. 4 qeyri-rezident qeydiyyata alınmışdır. Bugünkü günə rezidentlər tərəfindən 80 milyon manata yaxın investisiya qoyuluşu nəzərdə tutulur. Bu da min nəfərə yaxın yeni iş yeri deməkdir. Ağdam sənaye parkındakı bu gün qeydiyyata almış rezidentlərin istehsal sahələri sintetik liflərdən xalça fab istehsalıdır. E, metal e, müxtəlif növ metal konstruksiya və anbar binalarının konstruksiyasının istehsalıdır. Oboy e, istehsalıdır. Ayaqqabı e, fabriki, ayaqqabı istehsalı yamir beton prefabrik istehsalı, ixtilaldan azad olunmuş ərazilərdə müasir yeni texnologiyalara əsaslanan iş yerlərinin açılması, o cümlədən o cümlədən yeni ə, həm sənaye potensialının yaradılması, infrastrukturun qurulması və bu sahələrdə də gələcəkdə və bu gün də dayanıqlı məşğullaşmanın təmin olunmasına zəmin verəcək bu halların daha da sürətləndirilməsi məsələsini geniş müzakirəçi idi. Zəfər qələbəmizdən sonra artıq sahibkarlardan kifayət qədər 1400-dən artıq müraciətlər daxil olmuş və bu müraciətlərin də deməli Əsərləti, e, demə, deməli investisiya xarakterli layihələrdir və ona görə də biz burada işğaldan azad olunmuş ərazilərdə investisiya mühitinin formalaşdırılması üçün daha nə lazımdır? Sahibkarlara daha nə dəstək verə bilər? O məsələləri müzakirə edirik. Əläkber Məmmədov bildirdi ki, ötən dövr ərzində daxil olmuş investisiya layihələrinin çərsisindən 67-si artıq fəaliyyətə başlayıb ki, bu da 130 milyon manattan artıq investisiya qoyuluşu deməkdir. Bu çərçivədə 50 milyon manatdan çox vəsait artıq yatırılıb.